Hörmətli izləyicilərimiz, bu günlər sizə Xırdalanda çox gözəl bir yerdə icra hakimiyyətinin yanında qanuni 2 otaqlı mənzil təqdim eləməyə gəlmişik. Evimizin ümumi sahəsi 54 kvadratdır və çox uyğun bir qiymətə satılır. Qiymət 86 min manat təyin olunub. Bir də sizə qeyd eləyim ki, bu binada bütün kvadratlar içdən içə sayılır. Yəni buranın 54 kvadratı başqa bir şirkətin 63-65 kvadratıdır. Hal-hazırda qonaq otağını görürsünüz. Ev əşya dediyim qiymətə əşyalar daxil deyil, amma əgər istəsəz əşyalar qalsın, onu ev yiyəsi ilə müzakirə eləyə bilərsiniz. Qiyməti, yəni çıxacaq ya əlavə eləyəcək. Bu qiymətə sadəcə qalır mətbəx mebeli və kombi. Hal-hazırda bu binada şirkətdən başqa proyektlər qalıb, az qalıb. Yəni bu evin proyekti onlardan daha gözəldir və o şirkət də 1500 manatdan satır. Yəni orada nə kombi var, nə mətbəx mebeli var. Yəni bu ev yiyəsinin qoyduğu xərclər də. Evdə səliqəli qalıb, uşaq yoxdur evdə, böyük adamlar yaşayır. Giriş qapısını görürsünüz. Giriş qapısından belə düz getsək, qonaq otağını sizə göstərdim. Belə düz getsək, yataq otağını göstərdim. İndi isə hamam otağını göstərim sizə. Belə bir hamam otağımız var. Və belə sağa getsək, belə qəşəng mətbəximiz var. Qəşəng bir neçə pəncərəsi olub olan və balkona keçidi var. Hörmətli izləyicilərimiz, qiymət dediyim kimi qəşəng bir qiymətdir. Yerləşmə yeri əladır. Binanın yeraltı parkinqi var. Parkinq üçün həyət yanı sahəsi var və uşaqların oynamağa, həyətdə gəzməyə yeri də var. Bu da çox önəmlidir. Özünüz bilirsiniz ki, bir yaşam üçün önəmli məqamlardan biridir. Gəlin baxın, abunə olub like qoymaq yadınızdan çıxarmayın. Bugünə bu qədər, sağ olun.